Salam hörmətli kanal izləyicilərim. Kanalımıza xoş gəlmişsiniz. Kanalımızı izləməyi və bizə abunə olmağı unutmayın. Sabunçu rayonu Zabrat kuruğunda yoldan 50 metr məsafəsində yerləşən 2 mərtəbəli həyət evi satışa çıxıb. 2,05 sot torpaq sahəsində yerləşir. Gördüyünüz kimi həyət tam ehtaşla döşənmişdir. Çox gözəl bir yerdə yerləşir. Evin tam görüntüsünü sizə göstərim. Həyətində bisetkası var. İstip oldu kalidor. Solda bir zal yerleşir. Polu laminatlı. Daire bir şekilde koşadaşla dikilmiştir. Evin temeli var. Bir növresi var. Birinci mertebesinde bir zal, bir sanüzel. Mətbəx yerləşir. Mətbəx çox genişdir. Xanımlarımıza lazım olan yer, ən sevdikləri yerdir. Mətbəxin geniş olmağı mütləqdir. O da burada bu şərait var. İstif oldu. Koridoru, mətbəxi istif oldu. Bir yataq otağı. İki mərtəbənin əsas qanunlarından biri. Bir otaq mütləq birinci mərtəbədə olmalıdır. O şəraitdə qurulub var. Birinci mərtəbəsində bir zal, bir otaq, mətbəx, hamam. Keçirik ikinci mərtəbəsinə. Evdə tamamlanma işi gedir. Yuxarıda ikinci mərtəbəsində bir yataq otağı yerləşir. Ölçüləri normaldır. 250 kvadrat metrdən ibarətdir. Bu evin tikili sahəsi ikinci otaqdır. Otaqları iri-iridir. Üçüncü yataq otağı və dedisk otaq. Yuxarıda və birinci mərtəbəsində hamam sanüzeli var. Ara kəsməsi beton monolitdir. Monolitli evdir. Aboyları sadədir. Çox gözəl zövqlə vurulmuşdur. Təmizləmə işi gedir evdə. Göz oxşayan bir evdə, yeri çox gözəl bir yerdədir. Allah alana da xeyir versin. İnşallah bizim müştərilərimizdən biri olacaq bu ev alan. Qalan ev deyil. Evin qiyməti 110 min azindir. Real alıcıya indirim olunacaqdır. Kanalından gələn müştəriyə mütləq indirim var. Kladovkasıdır. Bankaları yığmağa. Evin sənədləri çıxarışdır. Real alıcıya endirim olunacaq. Bu cürnə evi, bu cürnə gözəl evi əldən qaçırmayın. Təcili satılır. Kanalımızı izlədiyinizə görə sizə təşəkkürümü bildirirəm.